Hoş gördük değerli izleyiciler. Son vaxtlar ölkədə, xüsusilə də gənc nəsil arasında, gənc kişilər arasında artan dinamikayla inkişaf edən cinsi zəiflik xəstəliyi ilə bağlı, impotensiya da deyirlər buna, həyəcan təbiri çalınır. Bir çox hallarda digital adamlar bu məsələlərə münasibət bildirir, dolğun məlumat vermirlər. Biz qərar gəlir ki, bu sahədə olan vəziyyət və bunun çıxış yolları ilə bağlı bu sahənin uzmanı, sözün həqiqi mənasında Türkiyədə təhsil alan uzman dərəcəsində yüksələn Zəbur Bağırovla söhbət edəcək. Zəbur həkim, xoş gördük sizi. Xoş gördük sizi. Zəbur həkim, uğurluq, anqoloq, cərrahdır. Bəli. Doktor, bu sahədə vəziyyət necədir? Mən dedim, bu cavanlar arasında belə bir hallar müşahidə olunurmu? Ümumiyyətlə, təhlükəlidir mi? Və faiz nisbəti ilə vəziyyət necədir? Məmmədəli bəy, çox doğru vurğuladınız. Həqiqi mənada gənc nəsil arasında bu cinsi zəiflik çox həddən artıq artıb. Mən öz müşahidələrimi deyim sizə, baxdığım xəstələrin, müraciət edən xəstələrin 10-dan 3-ündə gənc nəsildə artıq cinsi zəiflik var. Bu başa düşüləndir, yaşlı nəsil olarsa, 50-60 yaşından sonra olarsa, bu hər hansı bir xəstəliklə, fibroz olar, şəkər xəstəliyi olar, bunlarla bağlı olan patologiyaları başa düşüləndir. Amma gənc nəsil arasında həqiqi mənada çox acınacaqlı bir vəziyyətdir. Demək olar ki, bu bir neçə səbəb olar, hormonal balans olar, sosial medialarda çox vaxt keçirmək olar, yuxusuzluq olar. Bunlara hər bir xəstəyə fərdi yanaşılmalıdır. Analizlər aparılmalıdır, müayinələrdən keçirilməlidir. Diaqnoz qoyulduqdan sonra fərdi müalicə olub, tam effekt ala bilirik. Elə cavanlar var ki, çəkinir, anonimliyin qorunmasından, yəni deyərlər ki, bu cavan adamı görür, hansı vəziyyət düşər olur. Bu, yəni, qorxulu bir şey deyil. Yəni, mütəxəssisin vəziyyətdə olsa həlli var mı? Əlbəttə həlli vardır. Bizdə bu xəstəxanada, baş sağlamlıq mərkəzində anonimlik tam qorunur. Heç kəsə heç bir məlumat verilmir. Əsas məsələ də odur ki, bu yeni evlənən cütlüklər arasında da çox müşahidə olunur. Və çox ciddi narahatçılıqlara gətirib çıxarır. Hətta ailələrin dağılmasına qədər gətirib çıxara bilər. Burada əsas səbəblərdən biri də subay vaxtı olunan hərəkətlər, bulaşıcı xəstəliklər, yoluxucu xəstəliklər tutulurlar və bunu düzgün müalicə aparmadıqlarına görə cinsi zəiflik yaranır. Bu, evlilik dönəmində də özünü göstərir. Buna görə mütləq düşünürəm ki, fərdi müayinələrdən keçməlidir. İlkin etapında yalnız sırf mütəxəssisə müraciət edirəm. Həkimin də fərqi var da, yalnız bunun doğum düzgün müalicə soxulur. Əlbəttə, bu apteklərdən bəzən gedib alırlar, tanışlardan dərmanlar soxulur. Bu bir dəfəlik, bir səfərlik olan bir müalicə prosesidir. Sadəcə hər cinsi ilişki sırasında ondan istifadə etməlidir. Artıq psixoloqlar bu işlə məşğuldur. Düşünürəm ki, sırf uroloq, androloq bu işlə məşğul olmalıdır. Psixoloqlar tanıyıram ki, sırf bu işlə məşğuldur. Yəni onlar bunu dəqiq diaqnozu qoya bilərlər. Mənim fikrimcə qətiyyən olmaz, çünki anatomiyanı bilmədiklərini düşünürəm. Onlar analizlər aparılmalıdır, müayinələrdən keçməlidir. Hər kəsdə cinsi zəiflik var deyə üstündən keçib eyni dərmanı istifadə edən psixoloqlar görmüşük, bilirik. Amma fərdi yanaşılmalıdır. Neçə faizli cinsi zəiflik, səndə arterial çatmamazlıqdır, yoxsa venoz çatmamazlıqdır, hormonal balans pozulubdur, yoxsa tutduğun hər hansı bir infeksiya tutmuşsan, bulaşıcı xəstəlik tutmuşsan, ondan sonra yaranan cinsi zəiflikdir. Bunun üçün də xüsusi bir hərəsinin öz müayinə yöntəmi var və öz müalicəsi var. İtiraf edək ki, bir çox xəstəxanalarda və həkimlərin deməli, qiymətləri çox yüksəkdir və inanırsınız, çox adam o qiymət... Bəli, razıyam sizin fikrinizlə. Sizdə necədir bu vəziyyət? Ola, bu xəstəxanada həm müayinə qiymətləri çox uyğundur, həm də müayinə, müalicə və müayinəyə göndərilən analizlər olsun, ultrasa, ehtiyac olarsa çox nadirə uyğuzluya göndəririk. Əsasən qan analizlərlə bunlar biz aşkar eləyə bilirik. Burada qiymətlər çox uyğundur. Hər kəsin büdcəsinə uyğun bir qiymətlər. Siz erkən yaşlarda, cavan yaşlarda aşkar olan bu xəstəliklərin tam müalicəsinə bir zəmanət verirsiniz? Demək olar ki, sağalmayan xəstəlik yoxdur. Cinsi zəiflik o xəstəliklərə daxildir. Dəyərli izləyicilər, çox xahiş edir, kimin bu sahədə problemi varsa, hörmətli peşəkar həkimimiz Zəbur Bağırova müraciət eləsin. Bakı Sağlamlıq Mərkəzi 2-ci mərtəbə 209-cu otaq. Bəli. Əlaqə nömrəsi deyiniz, əlaqə. 050-633-1505. Təşəkkür edirik. Sağ olun.